Çünki həqiqətən də mən bir sıra hallarda beynəlxalq təşkilatların hesabatlarını oxuyanda, məsələn, bu günlərdə Dövlət Departamentinin insan hüquqları ilə bağlı hesabatı oldu. Biz o barədə danışmaq imkanımız olmadı. Çox prinsipial bir hesabat idi. Hər şey detallı şəkildə yazılmışdı. Xüsusən, deməli, tərtər cinayətləri ilə bağlı işgəncələrdən geniş bəhs olunurdu. İnanclı şəxslərə qarşı qanunsuzluqlardan və işgəncələrdən çox detallı şəkildə bəhs olunurdu. Əlbəttə ki, demokratik düşərgəyə olan ümumi repressiyalarla bağlı detallı məlumatlar var idi. Mən hətta biraz təəccübləndim ki, 18 ildir mənə pasport verilmədiyində unutmayıblarmış. Ölkənin daxilində xeyli adam artıq bunu unudub və yaxud da hesab edir ki, bu normaldır da. Xalq Cəbhəsi Partiyası sədrinin 18 ildir ofisi yoxdur. Bu artıq Azərbaycan sayağı norma daxilindədir. 18 ildir xaricə çıxışına qadağa qoyulub, bu da norma daxilindədir. Bir müddətdən sonra yəqin ki, internetsizliyi də norma kimi qəbul olunacaq. Amma görün, Dövlət Departamenti necə detallı şəkildə hesabat hazırlayıb mövqe bildirir. Eləcə də Human Rights Watch, Freedom House, Amnesty International, Avropa Şurası, Avropa Birliyi, baxın, bütün beynəlxalq təşkilatlar, çox sayılı hüquq müdafiə təşkilatları, Azərbaycanın siyasi məhbusları ilə bağlı elə fundamental hesabatlar hazırlayıb yayırlar ki, mən onlarla tanış olanda biraz özümü etiraf edeyim, pis hiss edirəm ki, heç bizim ölkənin daxilində mən heç də xalqımızın bu dərəcədə həssas münasibətini görmürəm təəssüf ki. Açıq bunu deyək. Məsələn, biz vaxt aşırı siyasi məhbuslarla bağlı sosial şəbəkələr üzərindən kampaniyalar aparırıq. Yəqin ki, bizi bu izləyənlərin, həm vətənlərimizin bir çoxu, xüsusilə də Facebookda, Instagramda aparılan bu kampaniyadan xəbərdardırlar. Ayrıca plakat hazırlanır. Yəni, biz siyasi mənsubiyyətinə baxmırıq onu. Tak ki, məsələn, Quba Dibadoğlu ilə bağlı da belə kampaniya eləmişdik. Rıza Səfərsoyla da bağlı belə kampaniya eləmişdik. Çox müxtəlif xanımlarla bağlı tez-tez kampaniya edirik Sevinc Vaqif qızı və digər jurnalist xanımlarla bağlı. Yəni, yalnız cəhbəçilərlə bağlı yox. Biz bu kampaniya nə edirik? Amma açığı biz nə görürük? Çox az sayda insan. Çox az sayda insan hətta bu hüquq müdafiəsində də iştirak etmir. Yəni, bizim həbs olunmuş, bütün dünyanın azadlıq tələb elədiyi hüquq müdafiə işində də biz rol almırıq. Həmin o siyasi məhbuslara bizim dəstəyimiz yetərli deyil. Bu mənada əlbəttə ki, mən hesab edirəm ki, bu mövzunu qaldırmağınız çox doğrudur. Bəli, bütün dünya Azərbaycandan demokratikləşmə tələb edir. Təkcə siyasi məhbuslara azadlıq yox, sərbəst toplaşma azadlığı tələb edir. Azad media tələb edir. Fundamental hüquqların, yəni seçki hüququnun təmin olunmasını tələb edir. Bəs biz sadəcə oturub seyr mi eləməliyik? Əziz həmvətənlər, yəni biz indi bəli, məmnunuq ki, bütün dünya başlayıb bizdən danışmağa, bütün dünya bizim hüquqlarımızın pozulmağına etiraz edir. Amma sadəcə oturub həqiqətən də həmin o dünyanın gəlib bizə demokratiya quracağını mı gözləyəcəyik? O olmayacaq. Onlar maksimum elə bura qədər eləyə bilərlər. Burdan o yana uzaq başı sanksiyalar tətbiq eləyə bilərlər. Amma gəlib burada heç kim Avropadan, Amerikadan aksiya keçirməyəcək. Gəlib burada azərbaycanlıların əvəzinə sosial şəbəkələrdə heç kim kampaniya aparmayacaq. Müxalifət partiyalarına, vətəndaş cəmiyyətinə qoşulmayacaq. Onu biz eləməliyik, əziz həmvətənlər. Və yeri gəlmişkən, məhz ABŞ Kongresində, ABŞ Dövlət Departamentində anons edilən həmin bu qərarlar, sanksiya qərarları, hesabatlar, Avropa Parlamentindəki qəbul edilən qətnamə altını cızdı ki, bizim Milli Şura olaraq təyin edildiyimiz mitinglər nə qədər vaxtında və yerindədir. Belə bir məqamda bizim cəmiyyət olaraq suskunluğumuz iki qat ayıb olar. Bütün dünya bizdən danışsın, amma bizim hətta bir təpərimiz olmasın, keç olmasam, biz zincə etiraz eləmək istəyirik də deməyək. Bunu necə başa düşmək olar? Dünya necə bizi başa düşsün? Ona görə də əziz həmvətənlər, 5 may etiraz aksiyasına siz bir fürsət kimi baxın. Bəli, biz bu barədə danışmışıq. Bizim məqsədimiz odur. Dünya Birliyi də Azərbaycan hakimiyyətində təzyiq edir ki, nəhayət Azərbaycanda aksiyalar razılıqla olsun. Hökumət ona mane olmasın. Bizim mitinglərimiz polis zorakılığı ilə müşayiət olmasın. Bəli, biz məhz belə bir dinc aksiyanı keçirmək tərəfindəyik. Amma siz kömək edin, hamılıqla tələb edin bu aksiyanı. Bu yalnız buna belə baxmaq olmaz ki, bu xalq cəfəsinin,
Milli Şuranın, ADER'in, başka müxalif qurumların işidir ancaq. Elə deyil, əzizən vətənlər. Bizim ölkəmizin taleyi xeyli dərəcədə ondan asıldır. Çünki bilirsiniz, niyə görə mən bu sərbəst toplaşma azadlığını kilid məsələ sayıram? Nəyə görə birbaşa ölkəmizin taleyinin burada həll olunduğunu düşünürəm? Çünki bütün başqa məsələləri həll eləyə bilməkdən ötürü onu tələb eləyə bilməlisən hökumətdən. Nəyəsə etiraz eləyə bilməlisən, nəyisə tələb eləyə bilməlisən. Onun üçün sənin meydanın olmalıdır. Sənin dinc şəkildə toplaşıb, tutaq ki, əmək haqqı tələb eləmək hüququn olmalıdır. Seçki hüququ tələb eləmək imkanı olmalıdır. Azad mətbuat tələb eləmək imkanı olmalıdır. Burada da açar məsələ nədir? Sərbəst toplaşa bilmək. Sərbəst toplaşa biləndə xalq sayılır. Sərbəst toplaşa bilən xalq təbədən fərqlənir. O, özünün konstitusion hüquqlarını hökumətin qarşısında dinc şəkildə və kütləvi şəkildə qoya bilir. Ona görə də sərbəst toplaşma azadlığının tələb edilməsi ümummilli vəzifədir. Hamı qoşulmalıdır bu prosesə. Bax, birinci bunu vurgulamaq istəyirəm. İkincisi, bizim unutmayaq ki, 5 may mitingi üçün müəyyənləşdirdiyimiz vəzifələr, tələblər həddindən artıq aktual hər birinizin ürəyinizdən xəbər verən tələblərdir. Zatən biz onu sosial şəbəkələrdə xalqla məsləhətləşərək müəyyənləşdirmişik. Ona görə də bir anlıq düşünün. Necə ola bilər ki? Siz necə bunu təsəvvür edirsiniz ki? Bütün dünya ABŞ Kongresindən, Avropa Şurasından, Avropa Parlamentinə qədər azərbaycanlı siyasi məhbuslara azadlıq tələb edir. Amma biz Azərbaycan xalqı meydanlara çıxıb Tofiq Yaqubluya azadlıq tələb eləməyək. Necə bunu təsəvvür edə bilərsiniz? Necə təsəvvür edə bilərsiniz ki, bizim içimizdən 3 gənc qız seçiblər, aparıb girov götürüblər, həbs eləyiblər. Ancaq ona görə ki, onlar korrupsiyanı ifşa eləyiblər. Və biz millət olaraq özümüzə təpər tapıb, onlara çıxıb meydanlarda azadlıq tələb etməyəcəyik. Biz bu ölkənin ziyalılarına, Bəxtiyar Hacıyevə, Nazim Bəydəmirliyə, Əvəz Zeynallıya, çoxsaylı ziyalılarımıza meydanlarda azadlıq tələb eləyə bilməyəndən sonra bizim necə haqqımız olur böyük-böyük iddialarla danışmağa? Biz əgər bu ölkənin mübarizə simvolları olan Niyaməddin Əhmədov kimi, Əlzamin Salayev kimi, Elxan Əliyev kimi, Elnur Həsən kimi, Şahin Hacılı kimi mübariz cəfəçiləri arxa durmayacaqsa, o adamlardan ötürü meydanlara axışmayacaqsa, miting tələb eləməyəcəksə, miting meydanı tələb eləməyəcəksə, biz necə haqqımız var ki, hər şeyi Avropadan, Amerikadan gözləyək? Yaxud bizim orada tələblərimiz nədir? Uşaq pulu. Uşaq pulunu da mı gəlib Amerikalı tələb eləsin Azərbaycan hakimiyyətindən? Uşaq pulunu da mı Alman gəlib tələb eləsin Azərbaycan hakimiyyətindən? 2,6 milyon azərbaycanlı uşağın yarıdan çoxu yoxsulluq həddində yaşayır. Yarı az yaşayır. Onun hətta yemək və geyinmək problemi var. Ailələr, atalar, analar utanırlar övladlarını yaxşı yetişdirə bilmədiklərinə görə. Azərbaycanın bugünkü uşaqları xroniki xəstəliklərlə böyüyürlər. Onların gələcəkdə bir əsgər kimi yetişməsinin də böyük problemləri olacaq. Yəni biz niyə görə özümüzdə təpər tapıb bu 2,6 milyon uşağımıza uşaq pulu tələb etməyək? 2006-cı ildə İlham Əliyev ləğv elətdirib uşaq pulunu. Az da olsa o vaxta qədər var idi uşaq pulu. Nə adla ləğv elətdirib? Ölkədə yoxsulluq yoxdur. Görürsünüzmü siz yalanın həddini? Necə yəni ölkədə yoxsulluq yoxdur? Və bu ölkənin vətəndaşlarının yarısı, yardan çoxu yoxsul deyilmi? İndi biz niyə görə bunu tələb eləməyək? Yaxud biz oradan müavinətlərin, maaşların, pensiyaların artırılmağını tələb edirik. Baxın, neftin qiyməti göylərdə. Heç nə eləmədən Azərbaycan hökuməti milyardlar qazanır. Milyardlar qazanır. Nə qədərini korrupsiya yolu ilə ölkədən çıxardıb mənimsəyə bilirlərsə mənimsəyirlər. Mənimsəyə bilmədikləri orada rezervdə toplanır ki, gələcək illərdə mənimsəyərlər. Pul var, amma insanlar yoxsulluq içində yaşayır. Nəyə görə biz tələb eləməyək ki, pensiya yaşı aşağı salınsın? Nəyə görə biz maaşların artırılmasını, pensiya və müavinətlərin artırılmasını meydanlarda tələb eləməyək? Kim tələb eləyəcək biz eləməsək? Biz nəyə görə tələb eləməyək ki, Azərbaycan da, Gürcüstan kimi, Ermənistan kimi Avrointeqrasiya yolu seçsin? O ölkələrin heç nəyi yoxdur, heç bir təbii sərvəti yoxdur. İkisi də bizdən yaxşı yaşayır. Nəyə görə? Demokratiyaları var və Avrointeqrasiyada iştirak edirlər. Böyük pullar verilir onlara, yardımlar edilir onlara. Amma Avropa Birliyinin bizə ayırdığı 2 milyard avrodan artıq pul
2021-ci ildən başlayaraq istifadə olunmur. Çünki İlham Əliyev Avropa Birliyini İslamofob elan edib. Necə yəni Avropa Birliyi İslamofobdur? Bizi ora heç götürməzlər. Birincisi, sən bir o şərtlərə uyğun ol, sonra baxarıq götürərlər, götürməzlər. İkincisi də həmin deməli Avropa Birliyi, ABŞ-la birlikdə müsəlman albanlara, boşnaqlara sahib çıxırmırmı? Onlar deməli keçmiş Yugoslaviyanın ərazisində müsəlmanlara qarşı qətliamlar törədiləndə kim durdurdu onları? Kosovanı kim xilas elədi? Boşnaq müsəlmanlarını kim xilas elədi? Bu günləri də Albaniya Avropa Birliyinə namizəd ölkələr sırasındadır. Türkiyə namizəddir və müəyyən problemlər həll olunandan sonra o da orada olacaq. Və nəhayət, Avropa Birliyindən aşağı qurum deyil ki NATO. NATO-da ən böyük gücün biri Türkiyədir. Necə bunu durub demək olar ki, yox orada İslamofobiya var. İslamofobiyada ittiham elədiyin özü ilə Almaniyaya apardığı deməli jurnalist Azərbaycan müxbiri Almaniyada İslamofobiyadan danışır. Necə İslamofobiyadır? 5 milyon Türk nə gəzir İslamofobiyanın olduğu Almaniyada? Onlar qayıdarlar Türkiyəyə. Əgər İslamofobiyadırsa Almaniyada nəyə görə 1 milyon Suriyalı qaçqına qapılarını açdı? Keçmiş kansler, bizim də bəzi səbəblərdən iradlarımız var. Amma Almaniyanın kansleri Merkel o müsəlmanları ölkəsinə buraxdığına görə siyasi vəzifəsini itirdi. Amma 1 milyon Suriyalı qaçqına sahib çıxdı. Bəs kim buraxmadı onu öz ölkəsinə? Avropanın yeganə İslamofobu İlham Əliyevin və Putinin dostu Orban, Macaristan. Deməli, İslamofob orada göz qabağında. Amma kimi ittiham edirlər? Avropa Birliyi İslamofobmuş. Bəs bu 30 milyona qədər müsəlman niyə görə öz ölkələrindən qaçıb gedib Avropaya? Onlar qayıdarlar mı öz ölkələrinə? Azərbaycandan qaçan inanclı insanlar, əlbəttə kim qaça bilibsə, gedib Avropaya sığınmayıblar. Bütün Avropa ölkələrinin hamısında bir yerdə Azərbaycandakı qədər inanclı məhbus var. Əsl İslamofobiya Azərbaycandadır. Azərbaycanda yüzlərlə inanclı siyasi məhbus var. Nəyə görə biz, deməli, avrointeqrasiyanın önünün açılması ilə bağlı səsimizi ucaltmayaq? Nəyə görə bizim vətəndaşlarımız Avropadakı təhsildən, səhiyyədən faydalanmasın? Avropa ilə ticarətdən faydalanmasın? Nəyə görə bizim də gələcəkdə Şengen vizalarımız olur? Biz Şengen zonasında olaq vizasız, icazəsiz, birbaşa istədiyimiz Avropa ölkələrini gəzək. Niyə bu görə bu imkanlar olmamalıdır bizim üçün? Nəyə görə biz bunu miting meydanlarında tələb etməməliyik? Nəyə görə biz quru sərhədlərinin açılmasını tələb etməməliyik? Milyonlarla Azərbaycanlının birbaşa gündəlik həyatına təsir var quru sərhədlərinin açılmaması. Bizim tələbimizdir. Miting meydanlarında biz bu tələbi irəli sürməli deyilikmi? Əziz həmvətənlər, nəyə görə biz ancaq başqa ölkələrdə demokratik seçki görəcəyik? Oturub deməli, başqa ölkələrə də baxa bilmirik, dil bariyeri var. Azərbaycan vətəndaşları xarici ölkələrdən hara baxa bilirlər? Bir qismi Rusiyaya baxa bilir, bir böyük hissəsi də Türkiyəyə. Rusiyada bizim kimi keçirilir seçkilər, oradan bir seçki nümunəsi görə bilmirik. Ona görə də vaxt aşırı Azərbaycan xalqı Türkiyədəki seçkilərə azarkeşlik edir. Hər dəfə onu görür ekranlarda, deyir, kaş ki, bizdə də o seçkilən olaydı. Əziz sən vətənlərim, sən tələb etmədikcə, kim gəlib onu təqdim edəcək o seçkini sənə? Azərbaycan hakimiyyəti o seçki hüququnu ona görə zəbt eləməyib ki, onu öz kefi ilə də, öz xoşu ilə də bizə qaytarsın. Biz miting meydanlarında seçki hüququ tələb eləməsək, biz tələb eləməsək ki, ölkənin parlamentini bir nəfər seçməli deyil, biz xalq olaraq biz seçməliyik, 10 milyon insan seçməlidir. İlham Əliyev öz xoşu ilə o hüququ, tək başına parlamenti seçmək hüququnu bizimlə paylaşar mı? Paylaşmaz. Ona görə də 5 may mitingini heç olmasa tələb edin. Bəli, bu gün hələ tam qərarlaşmayıb. Bilmirik ki, bütün bu dünyada baş verənlər, Azərbaycan hakimiyyətinə bu təzyiqlər bu mərhələdə yetərli olacaqmı ki, artıq 5 mayda bizim mitingimizə razılıq olsun, yoxsa yox. Amma siz səsinizi ucaldın. Bizim səsimizə səs verin. Bizimlə birlikdə hərəkət edin. Qoy nəinki Azərbaycan hakimiyyəti, bütün dünya birliyi görsün ki, biz özümüz, biz Azərbaycan vətəndaşları ölkəmizi dəyişmək istəyirik. Baxın, biz bütün müsahibə boyu dünyanın bizə artan diqqətindən danışdıq. Həmin o artan diqqətin arxasındakı siyasətçilər, ictimai xadimlər, jurnalistlər görməlidirlər, əmin olmalıdırlar ki, azərbaycanlılar sivil dövlət qurmaq istəyir, demokratik dövlət qurmaq istəyir, parlamentlərini özü seçmək istəyir, öz sərvətlərinə sahib olmaq istəyirlər.
Onlar da hüquqi dövlətdə yaşamaq istəyirlər. Biz bunu necə ifadə eləyəcəyik əgər? Əgər biz hamılıqla insan hüquqlarından, demokratik islahatlardan, azad seçkilərdən ötürü səsimizi ucaltmasaq, kim bizə gəlib demokratiyanı öz xoşu ilə bərqərar eləyəcək? Ona görə də əziz həmvətənlər, 5 may mitinginə hazırlaşmaq lazımdır. Biz xalq cəbhəsinin strukturlarında ciddi hazırlıqlar görürük. Bakı şəhər üzrə rayonlarda və ətraf rayonlarda miting komitələri formalaşır. Genişləndirilmiş məclislər keçirilir. Harada imkan yoxsa onlayn iclaslar keçirilir. Minlərlə cəbhəçi bu mitingə hazırlaşır. Təşkilatçı olaraq. Amma bu kifayət deyil. İlk növbədə Azərbaycanın bütün narazı insanları, baxın bu sosial şəbəkələrdə bizi izləyən insanlar, bu tələbləri paylaşın, bəyənin, tirajlayın, bir-birinizlə danışın. Azərbaycan hakimiyyəti ümumxalq tələbini hiss eləməlidir. Dünya birliyi bu ümumxalq iradəsini görməlidir və günün birində mütləq ağılları olsa 5 mayda geri çəkilərlər. Ağılları olmasa da günün birində məcbur olacaqlar, geri çəkiləcəklər və Azərbaycan xalqı yenidən meydanlarda olacaq. Mən buna əminliklə deyirəm sizə. Amma bizim xalq olaraq üzərimizə düşən daha dinamik olmaq, tələbkar olmaq, məsuliyyətli olmaq və ölkəyə dəyişiklikləri yaxınlaşdırmaqdan ibarətdir.